Şarkı Türkistan'da gayıp olan Uygurlarının çeteldeki uruhtuk kalları ula hakkıdı güvalık verişini davamlaştırmakta. Türkiye'de yaşavatkan Fatime Hasan Şarkı Türkistan'ın 60 şehirdeki 27 yaşlı kadisyen Hanzade Yusuf hakkıdı güvalık verip, iki balının anısı boğan normal hayatını davamlaştırış üçün tırışıvatkan hadisi bilen 2017 yılından bu yan hiçkandak alakı kılanmakallığını bildirdi. O balıları nerede? Hazır hayat mı? Yaşavatkan bosa ahvalı kandak degen suallarının hemisinin cevapsız kalanlığını ve ulanın akıbetinin endişe kılıvatkanlığını bildirdi. Fatime Hasan ahırkı kıtım 2017 yılı vasıtlık yolladığın acısının birine çıkıtım sakçılar terpeden sonra kılını kalıgıdın haber tapkan bulup, o eğer acısı nağı tutkun kılınan bolsa derhal koyup berilişine talep kaldı. O acısı ve şunun okşaş milyonluğun kişinin Xitay hakimiyeti terpeden nağı tutkun kılını kalıgını, Xalqara cemiyetinin Şarkı Türkistan'daki zulümgü sükut kılışının Xitay'nın yürükini tekimi yuqatı vetkerliğine etti. Yakından buyan dünya ve danlık markalarının Xitay'daki təminləş zəncirdə Uyğurlarının məcburi əmgək silinğanlığı xalqara cəmiyyətinin küçlük narazılığını qozğudu. New York Vaqt gezeti 21 iyul elan qılğan maska taqqamsız temisidiki tədqiqatımız Xitay hökumətinin talaş tatışlıq siyasətinin Uyğurlarının məcburi əmgək sağanlığını otturğa çıxardı. Namlıq maqalada Amerika Kengeş Palata əzası Marco Rubio'nun Xitay virusidan kelib çıqqan krizis jarayanida Xitay hakimiyeti Uyğurlarını məcburi əmgəkə siliş arqalıq Amerika təminlə zəncirini bulğıdı degen sözlərge yer berildi. New York Vaqt gezdi Xitayda işləb çıxırılğan maskalarının hamısının məcburi əmgək silinğan Uyğurlar tərəfindən işləb çıxırılğanlığını və dünyəvi markalarının Xitay kompartiyası sadır qılğan insaniyyətə qarşı cinayətə qandaş şərik boğanlığını oturğa qoydu. Amerika Parlament əzası Jeff Markley və başqa Kengeş Palata əzalarının Uyğurlarının məcburi əmgək silinişinin aldını eliş haqqıda qanun layihəsi təklifi sunuşu ilgir sürülməkdir. Şunun bilen birge Amerika Parlament əzaları məcburi əmgək silişini bivasta kul sistemisi deb atab, çət əllədi işləb çıxırış ilib baradığan Amerika şirkətlərini məcburi əmgək çitilib qanmaslıq haqqıda vədi berişki çakırdı. Qolğa eliş buyruğu çıkırılğandan keyin Amerika'nın San Francisco şehrindeki Xitay baş elçixanasına panahlanğan Xitay pıqrası Tang Juan qolğa elinğan. Amerika taratqullarının Adiliya Ministerliğinin bir yuqarı dərəcəlik əməldarını asas qılğan xəbərdə etilişçə, Federasiya Tekşiriş İdarəsi FBI tərəfindən sonra qılınğandan keyin oquş vizisi eliş üçün yalğan məlumat bəgərligi otturğa çıqqan və 6-cı ayının axırkı həbsi tutuş buyruğu çıkırılğan Tang Juan qolğa elinğan. Amerika Adliya Ministerliği tünügün elan qılğan bayanatıda Amerika'da biologiya pəllərində oquş üçün vizi iltimas qılğanda əzəldən eşqanda qərbi məşq qəbul qılmaqanlığı toğrusunda yalğan guvahlıq bərgən Tangjuan haqqında tutuş buyruğu çıxırılğanlığı uqdurulğan idi. Bayanatı 6-cı ayının 26-cı günü Tang haqqında tutuş buyruğu çıxırılğanlığı, amma Tangın Xitayının San Francisco'daki baş konsulxanasından panahlıq tilegənliyi və onun yanılı şüyədə ikənliyi təkidlənğan. Amerika bilen Xitay oturusdaki konsul ciddiligi davamlaşmaqda. Amerika'nın Xitay Houston'daki baş konsulxanasını taqaş kararıdın keyin, Beijing hükümeti Amerika'nın Çıngdo'daki konsulxanasını taqqaydıqanlığını bildirdi. 21 iyul Washington Xitay'dan Houston'daki konsulxanasını taqaşını talep kaldı. Amerika Taşkışlar Ministeri Mike Pompeo bu axtı bayanatı ilan kaldı. Pompeo Xitay'nın konsulxanını casusluq mərkizi süpüdede işiltidiğallığını bayan kıldı. O, bilim mülük hukukunu uğurla səbəbidin konsulxanının taqaşını karar qalığını etdi. Xitay'a karşı teximi küçlük tədbirlərinin başlanğallığı təkidləndi. Bu kararğa inkas qaytırgan Beijing hükümeti Washington'ın qoboğan 3 ilişini keçiştirmedi. Beijing hükümeti Xitay'nın cənubidiki Çingdo şəhərdiki Amerika konsulxanısını taqaşını karar kıldı. Ayasofya Mescidi'de 86 yıldan keyin tüncü cümə namazı okuldu.
Türkiye devlet reisi Erdoğan bu yer emdi esli haletigi kaydı. Mescit kaydıdın mescit buldu dedi. Ayasofya Mozi'din mescitki özgertilgendin kiyin tuncu cüme namazı okuldu. Namazdın burun töt munardın töt muazzin ezan okudu. 86 yıldın bu yankı tuncu kutbini Türkiye Dinli İşler İdarısının başlığı Ali Erbaş Efendi okudu. O kılıç bilen munbergi çıkıp Ayasofya Fatih'nin simoli, Fatih'nin amaneti namlı kutbu okudu. O kutbisi de Ayasofya'nın ibadetki içilişi, Mescid-i Aksa başçılığı da yeryüzdeki barlık girip mescidlerinin ve mezlum mu'minlerinin abi kevserge erişişidir dedi. Erdoğan Ayasofya'nın insaniyetinin bir medeniyet mirası, erkıl dinge etikat kılıdığan kişiler kilip ziyaret kılalıydıgan yer deb atıdı. O Ayasofya ve etrafıda okuan cüme namazıga 350 bin kişinin iştirak kılalıgını etti.